18 yaşlı Arzunun hər iki böyrəyi sıradan çıxıb. Hazırda dializ aparatına bağlı olan gənc qızın durumu hər keçən gün pisləşir. Arzu Prezident İlham Əliyevə müraciət edərək ona kömək etməsini istəyib. Nə gündədir yazıq balamızın, ana döyülsün, Arzu, ana. Ana döyülsün, görməsin bu günləri. Ana döyülsün, baba. Canım qurban olsun sənə, ay baba. Salam, hər kəs salamıyıram. Siz üzüm tutub imkanlı şəxslərdən istəyirəm. Mənə kömək eləyəsinlər. Mən özüm dializ xəstəsiyəm. Yalvarıram sizə. Prezidentimizə özüm tutub deyirəm. Prezidentimiz biz uşaqları çox sevir. Mənə kömək eləsin. Mənim iki böyrələrimdə atqaz gedir. Həkimə deyib ki, tapılması ödə bilərsəm. Xahiş edirəm, mənə kömək eləyin. Yalvarıram sizə. Mənim təhsilim yarımçılıq qalıb, məktəbim yarımçılıq qalıb. Mən də yaşamaq istəyirəm, məktəbimi davam elətdirmək istəyirəm. Prezidentimizdən köməkli istəyirəm ki, mənə köməkli eləsin. Salam, İran, bizi izləyən tamaşaçıların hamısını xahiş edirəm sizdən. Bizə imkanlı şəxslərdən xahiş edirəm. Mənim səsimi eşidən varsa, mənim səsimə səs verin. Azərbaycanımızın imkanlı şəxslərinə, Mübariz Mənsumov, sizi eşidmişəm, xeyriyyətçi adamsınız, çox xahiş edirəm. Prezidentimiz, siz əgər bizim səsimizi eşidirsinizsə, səsimizə səs verin. Xahiş edirəm, uşaq gün-gündən pisləşir, çox xahiş edirəm. Bizə köməkli edin. Vəziyyət pis olmasa, mən bura çıxmaram. Biz Zarun verilişinə, Xoşqədəm xanımın verilişinə, ora qeydiyyata düşə bilmirik. Çünki xəstələr çoxdur, uşağın da vəziyyəti gün-gündən pisləşib. Sizdən çox xahiş edirəm. Bu uşağa köməkli eləyəsiniz. Bu uşağın bütün təhsili hər bir nəyə yarıda qalıbdır. Prezidentimiz əgər bizim səsimizi eşidirsə, xahiş edirəm, bizim səsimizə səs versin. Böyrəklər dəyişilməlidir. Hər iki böyrəkdə atqaz gedib. Donorda mümkündür, tapa bilmirik.